Atasına ədalət tələb etmək üçün ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun Varşavada keçirilən illik zirvə görüşünə qatılan Kürdoğlu Əsgərov Ermənistanın Varşavadakı səfirliyi qarşısında etiraz aksiyası keçirdi. Polşada yaşayan və təhsil alan azərbaycanlı gənclər də ona dəstək oldular. Dinc aksiya 1 saata yaxın davam etdi. Etiraz aksiyası yürüşlə başladı. Ermənistanın Polşadakı səfirliyinin önünə dək yürüş edən Kürdoğlu Əsgərov və Polşadakı Azərbaycanlı Gənclər Birliyinin üzvləri öz atababa yurdlarını ziyarət edərkən oğurlanan Dilgəm Əsgərovun və Şahbaz Quliyevin 3 ildən çoxdur girov saxlanılmasına etirazlarını bildirdilər. Aksiya iştirakçıları müxtəlif şüarla səsləndirərək Ermənistan hökumətini girovlara işgəncə verilməsinə son qoymağa çağırdılar. Dilgəm Əsgərovun və Şahbaz Quliyevin azadlığa buraxılmasını tələb etdilər. Freedom to Azeri Hostage. Freedom to Azeri Hostage. Freedom to Dilgəm Əsgərov. Freedom to Dilgəm Əsgərov. Freedom to Şahbaz Quliyev. Freedom to Şahbaz Quliyev. Release Azərbaycanı Hostage. Release Azərbaycanı Hostage. Aksiya iştirakçıları, beynəlxalq təşkilatları, azərbaycanlı girovların həyatına biyanə münasibət sərgiləyən Ermənistan hökumətinə təzyiq göstərməyə çağırdılar. Bildirdilər ki, Dilqəm Əsgərovla Şahbaz Quliyevin azadlığa buraxılması üçün beynəlxalq səylərin artılmasına ehtiyac var. Freedom to Şahbaz Quliyev. Freedom to Şahbaz Quliyev. Freedom to Dilqəm Əsgərov. Freedom to Dilqəm Əsgərov. Free Azeri Hostage. Free Azeri Hostage. Free Qarabağ! Aksiya iştirakçılarının tələbinə baxmayaraq Ermənistan səfirliyinin əməkdaşlarından heç kim Kürdoğlu Əsgərovun qarşısına çıxıb ona izahat verməyə cürət etmədi. Diplomatlar səfirliyin pəncərələrini bağlayaraq aksiyanı gizlin-gizlin izləməklə kifayətləndilər. Tələbimiz odur ki, günahsız atam və Şahbazın tezliklə azad olunmasıdır. Bu nəinki bu aksiyada etirazımızı həm Ermənistana, həm də ki digər beynəlxalq təşkilatlara, ATƏT, BMT olmaqla dünyaya mən etiraz edirəm. Atam 4 ildir ki erməni girovluğundadır. Mən atamın azad olunmasını istəyirəm. Dilqəm Əsgərov və Şahbaz Quliyevə azadlıq. Kürdoğlu Əsgərova dəstək olmağa gəlmişik. Onun atasının azadlığının tələbi ilə çıxış edirik. Digər dağların da azadlığı üçün burada səsimizi uzatdıq. Polşada təhsil alan gənclər burada yığışıb. Ermənistan səfirində artıq ikinci belə bir tədbirimiz keçirdi. İnşallah səsimizi eşitdilər. Azərbaycanlı gənclərin etiraz aksiyası 1 saata yaxın davam etdi. Aksiya zamanı heç bir insident qeydə alınmadı. Əsas tələbimiz azərbaycanlı girovlar Dilqəm Əsgərov və Şahbaz Quliyevin girovluqdan azad edilməsi, onlara azadlıq tələbi idi. Dinc etiraz aksiyamızı keçirdik. Əlimizdə azərbaycanlı girovların fotoları və üç rəngli Azərbaycan bayrağı ilə birlikdə Ermənistan səfirinə və dolayısıyla Ermənistan hökumətinə, Ermənistan dövlətinə öz etirazımızı bildirdik. Azərbaycanlı girovlarımızın dərhal və qeyri-şərtsiz azadlığa buraxılmasına, işğal olunmuş torpaqlarımızın, Dağlıq Qarabağ və digər işğal olunmuş ərazilərimizin azad edilməsi şüarlarını səsləndirdik. Kürdoğlu Əsgərov, atası Dilqəm Əsgərov və onunla birlikdə girovluq həyatı yaşayan Şahbaz Quliyevin azadlığa buraxılması tələbi ilə bağlı fəaliyyətini Polşa ilə məhdudlaşdırmaq niyyətində olmadığını deyir. Analoji görüşlərin və aksiyaların digər ölkələrdə də keçirilməsi planlaşdırılır. Qeyd edək ki, Dilqəm Əsgərov və Şahbaz Quliyev 2014-cü ilin iyulunda Kəlbəcər rayonunda öz doğmalarının məzarını ziyarət edərkən girov götürülüb. Azərbaycanın işğal olunmuş torpaqlarında yaradılmış separatçı rejim Şahbaz Quliyevə 22 illik, Dilqəm Əsgərov isə ömürlük həbs cəzası verib. Orxan Bədalov, Radiq İsmayılov, Elvin Hacıəliyev, CBC, Varşava.